Bir neçə gün öncə Bəxtiyar Əhədov atasının narkomaniyaya qarşı mübarizə apardığı üçün ailəsinə cinayət işi açıldığını və acılı aksiyasına başladığını bildirərək Baş Prokurorluq qarşısında etiraz aksiyası keçirmişdi. Atamın 74 yaşlı bir kişidir. Onun o narkomaniya ilə mübarizə apardığına görə, neçə illərdir əxlaqsızlıq yuvaları ilə mübarizə apardığına görə atamı şərləyərək və bizi uşaqları şərləyib qapımıza bir narkomanı göndəriblər ki, bizi şərləsinlər və tutdursunlar atamı susturmaqdan ötəri. Sözü gedən şəxsin atası Abizər Əhədov da kanalımıza müsahibə verib. Ey cəmaat, ey Allah, ey Allah, şahid ol, şahid ol ki, mənim ailəmi nahaqdan məhfil edirlər. Aman Allah, haray çəkirəm. Allah, haray çəkirəm. Allah, səsinə səs ver. Ey pərvərdigari alım. Ey prezident. Ayıl, ayıl bu məmurlara cəzasını ver. Bunlar qorxmur hesabdan. Yerdə nə istəyir onu eləyirlər. O da özünün və övladlarının təhqir və şiddətə məruz qaldıqlarını, adiyyatı qurumlara müraciətlərinin isə nəticə vermədiyini bildirir. Təfərrüatlar video reportajda. Mən pis günə düşmüşəm. 74 yaşım var. Ağır məcbur olmuşam bu dövləti quranlardanam. 4 dəfə mən getmişəm Naxçıvana Heydər Əliyevin ayağına düşmüşüm. Mənim kimi 91-lərinə qədər olub yalvar yaxar demişim ki, gəl bizə yadur. Qaçqınlar şəhərcikində Bahar Muradova təsdiq edən məni və mənim həmkarım işıqsız otaqda o vaxtki polislər işığı söndürüb çox sayı dumun kalarla bizi döyüb bugün də o mən malıcı alınam sağala bilmirəm. Muhalifət bugün mənə lənət oxuyur ki, öz qurduğunuz hakimiyyəti niyə ağlayırsan? Prezidentin başı qarışıb, böyük işlərlə məşğuldur, vaxtı yoxdur. Xanımı ilə düşüb gedib Qarabağı tikməyə və digər qlobal problemlərimizlə məşğul olur. Vaxtı yoxdur ki, bu bizim dediklərimizi eşidərlər. Və poçt şöbələrindən nə telegrama, nə dərdimiz görürsünüz. Hələ bunun yarısını yandırmışam. Belə mən ərzə şikayətlər yazmışam prezidentə. Uşaqlarımı bundan qabaq anladım. Xarab texnikə qol çəkdiriblər agrolizikdə. Onlara boz hesablayırlar. 520 70 telegramma 14 dənə internet kanalında çıxış etdim. Səsinə səs verən olma. Nəhayət bu məhkəmələr, sifarişlə olan məhkəmələr mənim uşaqlarıma həmin şeyi kəsdilər boyunlarına olmayan borcları. Bundan kifayətlənmədilər. Gördülər mənim 74 yaşım var. Məni susturmaqca nə təhri eləyim? Bir dənə özündə olmayan narkomanın biri, kənd cəhalsının nifrətin qazanan, mənim qapımı örgədi polis şöbəsində şəxsən prokuror Fəxrəddin Pədahovun şəxsi göstərişi ilə göndərilib qapıma, varımı yoxumu söküb, bütün nə eləyib ki, mən çıxan bəlaya düşəm. Uşaqlarım çıxıb gəlir, niyə söylürsən, bizim nə günahımız var? Əl atıb uşağımı yapışıb köynəyindən, sürüyüm maşından 20 metrə, 15 metrə, uşağın köynəyə cırılıb, düşüb yerə oturub. 37 yaş o narkomanınla yaşıdı, mənim oğlumun 23 yaşı var, 11 ayda 2 dənə oğlan uşağı var. Ağlaşmada məni ağlayardılar ki, sonsuzdur. Allah 20 ildən sonra mənə 3 oğul bir qız verib. Bunlar qoymur məni yaşamağa. Ədalət zatçıyam. Kimin haqqı pozulub onun yanında olduqma görə sərf eləmir rayon rəhbərliyinə və rayon inzibati orqanlara. İstəyirlər xalqı nə yolda susturalar, özləri üçün var dövlət toplayalar. Bunların 10 dərəkin və villaları onun bunun adına, xarici maşınları gözlərini Allah doydurmur. Prezidentdən kan vermirlər, prezident yaşasın. Problem yaradırlar. Fəxrəddin Pədahov şəxsin göstərişi ilə mənim oğlumun o sürüyəndən sonra evləri soymur, düşür, əlindəki mantrovka ilə özü ilə gətirdiyi mantrov başına vurduğu yerdə qonşu şair Azman Umman şairin oğlu qaçıb gəlib araya girib qoymayıb onu öldürməyə. Bu hirslərini vırıb onun da ayağını sındırıb.
Mənim o biri oğlum, xəstə oğlum, qaçıb gelmek o hamısa çatmayın. Bu başın gözün əzib, əvvəldən danışdıqları kimi. Gedim Fəxrəddin Fadahova şikayet edeyim, rayon prokurorla. Rayon prokuroru hadisəyə çəkiliş etmədən, heç bir hüquqi sənəd olmadan, o 22 nəfərdə hadisə yerində bir millet, qonşular qol çəkib, onlar da korkutup yöneldiler, ifadeler bizim əleyhimizə aldılar. Bizim uşaqlarımıza en ağır cinayet işi kaldırırlar. 221.2.1, 221.3 maddesiyle iki oğluma bir komşumun oğlu elemedik işlere göre cinayet işi kaldırır prokuror. Aman da Allah, can çekilen, ey benim 4 ixtisas təhsilliyim. Eğer yaşayanlarınız varsa, ay tələbə yoldaşlarım, ay benim istediğim idarelerde 20 yıl quşçuluk sahesinde müdür olmuşam, kalfaz sədri, kəlsiz sədri, cila nümayəndəsi, 16 da post şöbəsi müdürü olmuşam. Harada işlemişəmsə vicdanım mənə hakim olub. Bugün benim subutkam yoxdur. Mən ölürəm. 12 nəfəri ailə üzüm var. Qoy millerime yaşamağa, benim Allah neçə günü ağır əməliyyat keçirmişəm, son günlerimi yaşayıram. Bu orqan işçiləri mənə nə verib ala bilmirlər və benim kimi minlərlə insanları benim günümə salırlar. Çox anarxa, xaos baş alıp gedir. Prezidentin başı qarışır, bu işlerinden haberi yoxdur. Məktub şikayetimizi qoymurlar çatmağa. Yegana umudum o internet kanalındadır. Ancak internet kanallar, belki bir qeyreti olan bir nefer icra hakimiyyatında veyahut prezident aparatından bunu sızdıran prezident görür ki, belə bir zülümler eləyirlər rayonlarda. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.